Əvvəlki qaydalarda olduğu kimi iyulun 1-dən qüvvəyə minən 50-in müəyyən olması meyarlarında da bir böyrəyin olmaması 50 üçün əsas yaratmır. İkinci böyrəyin ağırlaşması hallarında 50 üçün əsas yaranır. APA xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 50 siyasət şöbəsinin müdür müavini Ülvi Hüseynov deyib. Onun sözlərinə görə, çünki bir böyrək olmasa belə digər böyrək sağlamdırsa, tibbi proqnoza əsasən şəxs 30 ilədək yaşaya bilər. Digər böyrəkdə ağırlaşma varsa, bunun üçün 50-in müəyyən edilməsi üçün müraciət edə bilər. Yeni meyarlarda görmənin və eşitmənin paralel xəstəlikləri var. Şəxsdə görmə və eşitmə 50-liyi varsa, burada daha yüksək 50 dərəcəsinin təyinatı üçün əsas yaranır. Bu, Almanya təcrübəsindən götürülüb. Həmin şəxslərə yüksək müavinət ödəniləcək.